Keçmiş milletvekili Ümit Partiyasının Sedrik Balağazadə ona karşı təxribat olduğunu bildirib. Ağazadə qeyd edib ki, təxminən ay yarım əvvəl gecə saatlarında naməlum şəxs onun evinə gələn əsas elektrik xəttini xüsusi alətlə kəsib, qaz sarğacının evə qaz dolmasını xəbərdar edən xətti isə sıradan çıxarıb stat. Bununla bağlı hüquq mühafizə orqanlarına şikayet ərizəsi və video görüntülərlə müraciət edərək onların araşdırılmasını xahiş etmişdim. Hadisəni törədən şəxsin kimliyini müəyyən etmək o qədər də çətin deyildi. Lakin keçən günlər ərzində bununla bağlı ciddi bir nəticə əldə edilmədi. Bugün yenə də gecə saatlarında qəflətən işıqlarımız söndü. Dərhal küçəyə çıxdım və işığı kəsən adamın qaçdığının şahidi oldum. Bunu sıradan bir hadisə hesab etmirəm. Məni tanımayan, o cümlədən mənim tanımadığım birinin belə hərəkəti səbəbsiz və sifarişsiz deyil. Həmin şəxsi hüquq mühafizə orqanlarına, Xətai rayon 37-ci polis bölməsinə təhvil vermişəm. Heç kim, o cümlədən istintaq aparan şəxslər bu olayın təsadüfə, adamın psixoloji problemi olmasıyla izah etməyə çalışmasın. Bizə də məlum olan bəzi məsələlər var. Hüquq mühafizə orqanlarından, Nazir Vilayət Eyvazovdan hadisənin professional araşdırılması üçün gərəkdən tapışıq verməsini xahiş edirəm.